Dövlət Sosial Müdafiə Fondu gələn il 2 milyard 119 milyon manat xərcləyəcək. Bunun 9 milyonu bu il xərclənməyən vəsaitdir, deyə bugün keçirilən mətbuat konferansında Dövlət Sosial Müdafiə Fondunun rəhbəri Səlim Müslümov bildirib. Azərbaycanda qadınların pensiya yaşı 58, kişilərinki 63-dür. Bu isə pensiyaçıların sayını yanvardakı 1.292.155 nəfərdən dekabrın 1-i üçün 1.278.422 nəfərə endirmə imkanı verib. DSMF-nin fərdi uçotunda 1.966.607 nəfər var. Bunun 12.200 əcnəbidir. Əmək qabiliyyətli əhalinin ümumi sayı ilə müqayisədə icbari sosial sığorta ödəyənləri 2 dəfə azdır. Bugün pensiyaçılara ki bank xidmət edir, Kapital Bank və Beynəlxalq Bank. Buna görə bu və ya digər banka bağlanan pensiyaçılar komisyon pulu ödəməmək üçün o birlərindən pulu almırlar. Müslümovun sözlərinə görə fond hər iki bankla danışır və onlar başqa pensiyaçılara xidmət üçün komisyon pulu almayacaqlar. Yenilik gələn ildən qüvvəyə minəcək. Bundan başqa, plastik kartlarla pensiya verilməsi üzrə başqa banklar üçün tender alan ediləcək. Onun sözlərinə görə, tender şərtlərinə əsasən 1100 pensiyaçıya bankın bir bankomatı olmalıdır. Əhaliyə plastik kartları banka özü verməlidir. Daha vacib şərt, xidmət rəqiblərdəkindən ucuz olmalıdır.